Əziz qadınlarımız, analar, bacılar, qohumlar, qonşular, sizin hamınızı 8 Mart Beynəlxalq Qadınlar Bayramı münasibətilə səmimi qəlbdən təbrik edir. Sizə yalnız gözəl günlər və xoşbəxt həyat arzu edirik. Qoy ürəklərdə bəslədiyiniz və səbirsizliklə çin olduğunu gözlədiyiniz arzular tezliklə həyata keçsin. Əziz qadınlar, sizsiz bizim bir günümüz belə olmasın. Bayramınız mübarək.